Salam, benim aziz hemvetenlerim. Bugün sizinle görüşe gelen İrade Melikova'dır. Ben Talış xalqının nümayəndəsiyəm. Azərbaycan çox xalqlı, çox millətli bir dövlətdir. Bu müddət ərzində biz hər birimiz, hamımız məhəbbətlə bir yerdə yaşamışıq. Mən bir Talış ziyalısı kimi, bir Talış xanımı kimi özümə borc bilirəm ki, sizlərlə bir neçə şeyi bölüşüm və Azərbaycan xalqıma, dövlətimə dəstək olum. Mən Talış xanımları adından bütün şəhidlərimizə baş sağlığı diləyirəm. Hər bir şəhid anasına, bacısına baş sağlığı verirəm. Başın sağ olsun, vətən deyirəm. Bunu mənim üçün demək çox ağırdır. Aprelin 2-sindən 5-inə qədər davam edən bu döyüşdə Talış xalqı da şəhid vermişdir. Astara, Lənkəran, Lirik, Masallı rayonlarına da şəhidlərimiz getmişdir. Buna baxmayaraq, 90-cı ildən bəri də şəhidlərimiz var, veteranlarımız var, mərd oğullarımız var, mübarizlərimiz var, mübariz İbrahimovumuz var, generallarımız var, ilk əvvəldən deyə bilərəm, Həzi Əslanovuz var, Altay Məmmədov kimi oğullarımız olub. Talış xalqı mərd xalqdır. Və özünün hamı kimi, bütün burada yaşayan xalqlar kimi Talış xalqının da borcudur. Birlikdə vuruşub, Azərbaycanın tapdaq altında qalan torpaqların geri qaytarılsın. Hətta mən deməyə də belə çətinlik çəkirəm. Bir xanım olaraq bu olaylar məni çox narahat edir. Bir hərbiçi ailəsi kimi ailə qurduğundan 23 il keçib. Bu 23 il ərzində bu Qarabağ məsələsi sanki bizim evimizin içindədir. Ailə qurduqdan sonra Qarabağa yollandıq. Qarabağda olduğum müddətdə qızım balaca idi. Orada olan hadisələr ailəmə də təsir etdi. Qızım bir günün içində 2 dəfə qızdırmadan sudurqa verdi. Qıc olma prosesi getdi qızımda. Həmin o qıc olma prosesi idi ki, 2009-da qızım dəm qazından ayılmadı. Bir şəhid verən bir ana kimi mən bütün analarımızı dəstəkləyirəm. Hər birinin yeri rəhmət olsun. Mənim də qızım sağ olsaydı 23 yaş olacaqdı. Mənim üçün ağırdır. Hər kəsə Allah dözüm versin və qızlarımıza da, analarımıza da, bacılarımıza da səbirlə, məhəbbətlə, sevgiylə, döyüş bölgəsində olan oğulları, qardaşları ilə, nişanlıları ilə danışmağı tövsiyə edirəm. Mən bunu bir yaşayan hərbiçi ailəsi kimi. Bunlardan, bu keçmə-keçlərdən keçən bir təcrübəsi olan bir xanım kimi bunu sizə tövsiyə edirəm. Möhkəm olun, mənim əziz bacılarım. Möhkəm olun, mənim xalqım. Sözümü bununla bitirmək istəyirəm ki, Talış xalqı mərd xalqdır, mübariz xalqdır. Və sona qədər Azərbaycanın bütövlüyü uğrunda, Azərbaycan torpaqlarının geri qaytarılması uğrunda mübarizəsini hamı kimi O da sona qədər davam edəcək. Allah şəhidlərimizə rəhmət eləsin.